Müğənnilərin fantastik toy qiymətləri. Sözlərin hamısı yerində idi mi? Yerində idi, yox. Kamera həyəcanları ola bilər. Canlı ifanın gözəlliyi də buradadır. Verilən pulların qarşılığı. Bir qəzəl belə bilmirlər. Anaqrama ilə oxuyub, dediyimiz məbləği də alıb gedirlər. Elin gözü tərəzidir. Toylar, xalq musiqimiz, milli musiqimiz. Bir şey ki, müğənni ayıldır. Ki, o mahnısıdır, mən niyə ifa edim? Yəni gözümü şahidiyəm. Tez birinci onu axtarıram. Məcbur da o soxmalıyım. Şənbə günü saat 18-də Saygı ilə.